İqtisadiyyat və Sənaye Nazirliyi yanında anti-inhisar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmət tərəfindən istehlak bazarında məzənnə dəyişikliyi ilə bağlı olmayan qiymət artımı, süni malqıtlığı və digər su istifadəlilərinin qarşısına alınması üçün nəzarət tədbirləri gücləndirilib. Dövlət xidməti istehlak bazarında baş verən dəyişiklikləri diqqətlə təhlil edir. Maratın məzənnəsinin dəyişməsindən su istifadəlilərinə rast gəlindiyi təqdirdə qanunvericiliyə uyğun tədbirlər görüləcək. Qeyd edək ki, Mərkəzi Bankın İdarə Heyəti 21 dekabr 2015-ci il tarixində manatın idarə olunan üzən məzənnə rejiminə keçilməsi barədə qərar qəbul edib. Cabir Məmmədov, Səs TV. Thank you.